Sən hər dediğin kəlmənin hesabını verəcəm. Hər baxdığın o nəzərin hesabını verəcəm. Hər qulaq astığın sözün hesab kitabını verəcəm. Hətta birinə baxıb, birini necə deyir, yadıva salıb, onun barəsində fikirləşdiyin bütün o fikrin hamısının hesabını, kitabını verəcəm ki, niyə filancasının barəsində pis fikirləşdin, niyə filancədə danışdın heç, baxdın heç, ondan sonra onun barəsində pis işi gördün heç, bunlar hələ, bunlar lap pis. Amma niyə pis fikirləşdin? Əleyhissalam kəlamlarının birində buyurur ki, insan birindən bir hərəkəti görəndə, onu yaxşıya yoza bilməyəndə onun çirkinlik, pislik onun özündəndir. Necə sən insansan ki, sənin daxilində bir yaxşı yer yoxdur, yaxşı bir, necə deyərlər də, bir qabı yoxdur ki, sən onu o yaxşı yerə oturdasan.